Zeytun bağları yağı, təbiətimizin sovqatı. Planetimizdə çox sayda müəmmalar mövcuddur. Onların biri də insanların bugün hələ də axtardıqları tapılmayan xəzinələrdir. Maraqlıdır, kiloqramlarla ağırlığı olan qızıl dolu xəzinə yataqları haradadır? Diqqətiniz bizdə olsun. Videomuza keçməzdən əvvəl bu kimi videolarımızın davamı üçün kanalımıza abunə olun. Piri Reisin xəzinəsi. Məşhur türk səyyahı, coğrafiyaşünas Piri Reis yazdığı kitablar və hazırladığı xəritələrdə bir çox gizli xəzinələrin yerini dəqiqliklə göstərib. Ölümündən sonra Piri Reisin bütün əsərləri Osmanlı İmperiyasına qalıb. Bunları xəzinə kimi dəyərləndirmək vacibdir. Amma bununla yanaşı Piri Reisin böyük maddi xəzinəsinin də olduğu deyilir. Lakin bugün həmin xəzinədən bir xəbər yoxdur. Tarixçilər həmin xəzinənin Piri Reisin Çanaqqaladakı qəsrində gizli saxlanıldığını bildirirlər. Atilla'nın sərdabəsi. Bütün Avropanı titrədən Atilla 453-cü ildə ölüb. Roma tarixçilərinin yazdıqlarına görə Atilla'nın cənazəsi böyük xəzinə ilə birlikdə dəfn edilib. Cənazə əvvəlcə qızıl tabuta, qızıl tabut ondan böyük olan gümüş tabuta, gümüş tabut isə ondan daha böyük olan dəmir tabutun içinə qoyulub. Saysız zinət əşyaları, qiymətsiz lacivahirat məzara tökülüb və Atilla'nın cəsədi ilə birlikdə gömülüb. Məzara boşaldılan qızıllar o qədər çox olub ki, Atilla'nın əsgərləri qəbrin sonradan açılacağından ehtiyat ediblər. Bu səbəbdən Atilla'nın əsgərləri onun dəfnində iştirak edənlərin hamısını qılıncdan keçirib. Tarixçilərin fərziyyəsinə görə Atilla'nın məzarı Dunay çayının sahilində bir yerdən başqa yerə aparılıb. Qeyb olmuş Bizans xəzinəsi. Bir zamanlar bütün dünyaya hökmranlıq edən Bizans imperatorluğunun var dövlətinin yığıldığı gəmilər sonralar dənizdə qərq olublar. Fərziyyələrə görə həmin gəmilərin batdığı yer indiki İstanbulun Haliç hissəsidir. Çingiz xan xəzinəsi. Xan ölümündən sonra dəfin ediləcəyi yerə xəzinəsi ilə gətirilib. Qəbir üzərində onun atları ayaq döyüb, bununla da qəbir üstündə torpaq hamarlanıb. Sıravi dəfin ayini icraçıları isə öldürülüb. Bu yerin Monqolistanın hansı ərazisində olduğu bugün də heç kəsə məlum deyil. Bugünlük bizdən bu qədər. Bu kimi videolarımızın davamı üçün videolarımızı bəyənməyi, paylaşmağı və kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.